Salam əziz məktəb dostları və mən izləyən valideynlər. Bugün yeni mövzuya başlamadan və qeyd etmək istəyirəm ki, nominasiya vəsaitlərim haqqında, eyni zamanda ödənişli WhatsApp qruplarım haqqında məlumat əldə etmək istəyirsinizsə, 051-728-9543 nömrəsinə yaza bilərsiniz. Ödənişli WhatsApp qruplarım 1-ci, 2-ci, 4-cü və məktəbə hazırlıq siniflərini əhatə edir. Nominasiya vəsaitlərim isə üzərində yazılıb silinə bilən, uzun müddət istifadə edilə bilən əlverişli vəsaitlərdir. Məktəbə hazırlıq siniflərində istifadə edib üstünlüklərini görəcəksiniz. İndi isə sizə məktəbə hazırlıq qrupu haqqında məlumat vermək istəyirəm. Məktəbə hazırlıq qrupunda, yəni WhatsApp qrupunda nələr paylaşılacaq? Hər gün, yəni həftənin 5 günü Azərbaycan dilindən iş vərəqləri, testlər, riyaziyyatdan tapşırıqlar hər gün, yəni həftənin 5 günü həm Azərbaycandan, həm də riyaziyyatdan məntiqdən İş vərəqləri paylaşılacaq. Hər gün mövzulara uyğun PowerPoint proqramında hazırlanmış slaydlar, dərslər, yəni hansı günün mövzusu hansıdırsa, həmin mövzuya aid hər gün PowerPoint proqramında hazır slaydlar paylaşılacaq. Sınaqlar, diplomlar, tərifnamələr, xüsusi günlər, bayramlar üçün açıqçalar, divar yazıları bayram günləri üçün əyləncəli oyunlar paylaşılacaq. Tülkü nə edir? Tülkü şahmat adlı oyun oynayır. Şahmat oyununun taxtası uşaqlar hansı formadadır? Dörd bucaqlı formasındadır. Əgər xatırlayırsınızsa, mən sizə keçən dərslərimizdə dörd bucaqların müxtəlif növlərinin adını çəkmişdim ki, onlardan biri də kvadratıydı. Bəli, tülkünün oynadığı şahmat oyununun taxtası kvadrat formasındadır. Kvadrat forma nə deməkdir? Yəni, bütün tərəfləri bərabər olan fiqur, yəni, bütün tərəfləri bərabər olan bu fiqur kvadrat adlanır. Kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Eyni ilə də tülkünün şahmat taxtası da kvadrat formasıdır və bütün tərəflər bir-birinə bərabərdir. Tapşırıq bir deyir ki, kvadrat 3 bucaq və 4 bucaqını göstər. Onların hansı fərqləri var? Baxın, uşaqlar, bu 3 bucaq formasındadır. Görürsünüz? Yəni, 3 bucaq deyil. Sadə karandaşları qoyublar ki, görək hansı fiqur oxşuyur. Və 3 bucaq fiquruna bənziyir. 3 bucağın 3 tərəfi var. 1, 2, 3. Və görürük ki, burada 3 tərəf də bir-birinə bərabərdir. Bu isə kvadratdır. Kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Bir-birinə bərabər. Uşaqlar, bu isə düz bucaqlıdır. Düz bucaqlının ancaq qarşı tərəfləri bir-birinə bərabərdir. Görürsünüz, bu qırmızı karandaşlar bir-birinə bərabərdir. Bu göy karandaşlar isə bir-birinə bərabərdir. Deməli, kvadratın əsas fərqi nə oldu? Onun bütün tərəfləri eynidir. Burada isə eyni deyil. Tapşırıq 2-yə baxaq. Kvadratları yaşıl, üç bucaqları göy. Deməli, kvadratları yaşıl. Bax, uşaqlar, bu kvadratdır. Bu, biraz böyük kvadratdır. Səlqəsiz olur uşaqlar. Aha. Yenə də bu da kvadratdır. Kvadratları yaşıl rənglə. Üç bucaqları göy. Baxın, üç bucaqlar uşaqlar bunlardır. Bir, iki, üç. Bir, iki, üç. Bir, deməli, uşaqlar, üç bucaqları göy, dairələri isə qırmızı rənglə tamamladım. Uşaqlar, tülkü nə edir? Hədiyələrə baxır. O hansı hədiyəyə baxır? Altda yoxsa üstdə olan hədiyə? Bəli, masanın altındakı hədiyə. Masanın altındakı hədiyənin qutusu hansı rəngdir? Çəhrayı. Masanın üstündəki qutunun rəngi isə göy rəngdir.
Bəli uşaqlar, biz bugün altında və üstündə anlayışlarını keçəcəyik. Mən düşünürəm ki, siz artıq bunu bilirsiniz. Tapşırıq 1-ə baxaq. Masaların üstündə olan hədiyyə qutularının sayını boş xanaya yaz. 1, 2, 3, 4. 5 masa var, amma 4 masanın üstündə hədiyyə qutusu var. Akvariumun üstündə yerləşən rəfdəki kitabların sayını boş xanaya yazacaq. Akvariumun altında yerləşən rəfdə isə fincanların sayını aşağıdakı boş xanaya yazacaq. Deməli, akvariumun üstündəki boş xanada, akvariumun üstündəki rəfdə 1, 2, 3, 4, 4 kitab var, yazdıq boş xanaya. Akvariumun altındakı rəfdə isə fincanları soruşurdu. 1, 2, 3, 3 fincan var. Deməli, aşağı boş xanaya da 3 yazırıq. Növbəti səhifəyə baxaq. Tapşırıq 3-də deyir ki, hər meyvənin altında və üstündə hansı fiqur olduğunu söylə. Uşaqlar, almanın altında, deməli, adını gəlin, bunu biz düz bucaqlı deyək. Düz bucaqlı var, almanın üstündə dairə. Bananın altında yaşıl dairə, bananın üstündə bənövşəyi kvadrat. Qarpızın altında narıncı kvadrat, qarpızın üstündə göy üç bucaq. Armudun altında çəhrayı üç bucaq, armudun üstündə sarı düz bucaqlı. Ərin altında göy dairə, ərin üstündə yaşıl kvadrat. Uşaqlar, düşünürəm ki, digərlərində artıq siz təyin edə bilərsiniz. Tapşırıq 4-ə baxaq. Fiqurların rəngləmə ardıcıllığını tap və davam et. Baxın, uşaqlar, burada necə sıralanıb? Göy, qırmızı, göy növbəti rəng olacaq. Dairədə qırmızı, sonra göy. Burada sarı, qırmızı, sarı, deməli növbəti rəng qırmızı olacaq. Növbəti rəng sarı olacaq. Baxın, uşaqlar, açıq yaşıl, tünd yaşıl, açıq yaşıl. Deməli, mən buradan tünd yaşıl tapmalıyam. Tünd yaşıl tapaq biraz. Aha. Tünd yaşıl. Açıq yaşıl. Sarı, göy, sarı, göy. Siz uşaqlar çərçivədən kənara çalışın çıxmayan və sonuncu da sarı olacaq. Tapşırıq 5-ə baxaq. Hər fiqurun altında hansı fiqur olduğunu tap. Boş çərçivələrdə uyğun fiqurları çək. Bu tapşırıq çox maraqlıdır. Baxın, hər fiqurun altında digər fiqurlardan ancaq bir dənədir. Göz, burada bir dairə, bir kvadrat, bir üç bucaq var. Burada yenə də bir dairə, bir üç bucaq, bir kvadrat var. İndi baxıq, görək, baxın, bu ikinci sütunda hansı fiqur yoxdur? Üç bucaq var, dairə var. Deməli, burada hansı fiqur yoxdur? Burada kvadrat yoxdur. Kvadratı çəkirik. İndi baxıram bura. Mən bunu tapmağım çətin olacaq. Əsasən çətin olmayacaq uşaqlar. Məsələn, mən bura dairə qoya bilmərəm. Niyə? Çünki axı bu sırada o zaman 2 dənə dairə olacaq. Mən bura kvadrat qoya bilmərəm, onsuz kvadrat yuxarıda var. Deməli, mən bura nə qoya bilərəm? 3 bucaq qoya bilərəm. Və yaxud da ki, uşaqlar, baxaq elə bura. 3 bucaq var, kvadrat var, çatışmayan dairə oldu. Gördünüz uşaqlar, buradan da dairə çatmırdı, buradan da dairə çatmırdı. İndi bura baxaq. Üç bucaq var, dairə var, kvadrat çatışmır. Deməli, kvadratı çəkəcəyik. Kvadrat, üç bucaq, dairə çatmır. Dairə, kvadrat, üç bucaq.
Kvadrat, üç bucaq, çatışmayan fiqurumuz dairədir. Üç bucaq və dairə var. Çatışmayan fiqurumuz kvadratdır. Dairə, kvadrat, çatışmayan fiqurumuz üç bucaqdır. Burada isə həm yuxarıdan, baxın, həm yuxarıdan aşağı, həm də soldan sağa çatışmayan fiqurumuz kvadratdır.